hesabından, partilerin hesabından, kişiler kendilerinin hesabından, ailelerin hesabından karşılıklı Bunlar Azərbaycanda yaşanıb, hansısa bir müsəlman ölkəsində baş verməyib. Məhz bizdə Azərbaycanda və Azərbaycan məktəblərində. Yenə də deyirəm, təhsilimiz belə. Bir təhsil ki, pul üzərində qurulub, onunla bağlı ürək açıcı heç nə demək olmaz. Bax, bu qədər biz ictimailəşdiririk, bu qədər deyirik, bu qədər mətbuat gündəmə gətirir ki, məsəl üçün, filan məktəbdə filan hadisə oldu, filan məktəbdə filan, yəni korrupsiya məktəblərdə baş alıb gedir, rüşvətxorluq baş alıb gedir. Baxmayaraq hər gün ictimailəşdiririk, deyirik, adların, soyadların, məktəbin, nə bilim, görürüz kimin adınadır, neçə nömrəlidir. Biz düşünürük ki, nəticə olsa olacaq. Əksinə, çünki o edənlər görür ki, onlara heç nə etmirlər. Digərlərinə də deyir ki, siz edin, siz də edin bunu. Biz hədiyə aldırdıq 30 minə, 25 minə, 20 minə, siz də 40 minə kiməsə, yəni sinifə deyin, valideynlərə deyin, onlara təsir göstərin, tələb edin, alacaqlar. Biz aldırdıq, bizə hədiyə verdilər. Kim neynədi? Heç kim. Yəni, bu artıq bizdə ənənə şəkli alıb. Hər bir kəs təhsil ocağında, elm öyrədilən bir ocaqda alverlə məşğuldur. Özləri üçün ancaq qiymətli hədiyələr aldırırlar. İnşallah yaxın vaxtlarda eşidəcək ki, məktəbin direktorları, müəllimələr at paltarlarını, allı güllü, Mercedes tumanlarını da valideynlərə aldıracaqlar. Öz uşaqların gözünün qabağında utanmadan, əzab çəkmədən, bu qədər xırdacı da vicdanlar yoxdur, uşaqların yanında o rüşvətləri qəbul edirlər. Bax, bunu mən deyirəm. Bu yaxınlarda eşidəcəksiniz ki, Mercedes at paltarlarını da bu müəllimələr, bu direktorlar, o yekə yanları olan direktorlar, müəllimələr valideynlərə ya da uşaqlara aldıracaq. Məndən bu qədər. Sarı Səfra Bahadurdan.